Sumqayıtda 9 mərtəbəli yaşayış binasının 9-cu mərtəbəsində partlayış olub. Ümumi sahəsi 75 kvadrat metr olan 3 otaqlı mənzilin eyvanında baş verən yanğınla müşahidə olunmayan partlayışın səbəbi ilkin ehtimallara görə qaz sızmasıdır. Partlayış nəticəsində 1991-ci il təvəllüdlü Babayev Cavanşir Yaşaroğlu xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Eyvanın tavanı 4 kvadrat metr sahədə dağılıb, aynabəndin pəncərə çərçivələri binanın həyətində olan VAZ-2107 markalı avtomobilin üzərinə düşüb. Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən ərazidə təhlükəsizlik tədbirləri görülüb, faktla bağlı araşdırma aparılır.